Salam dəyərli kimya və istilay kimi öyrənilən şagirdlər, abituriyentlər, müəllim işə qəbulu və sertifikasiya imtahanına hazırlaşan dəyərli üzvlərimiz sizinlə test toplusu 2019 kimya buraxılışının birinci hissəsində testlərin izahına davam edirik və beləliklə kimyəvi tarazlıq və ona təsir edən amillərdə test nömrə 9406 sonuncu testlər səhifə 164-dən 165-ə qədər olan testlərin izahına baxacağıq. Beləliklə ilk test 94-cü sual. Ammoniakın oksigenlə reaksiyası ehtimalle verilib, latent katalizatorun iştirakı ilə bu reaksiya baş verir. NO və su alınır, reaksiyamız da eksotermikdir. Hansı halda tarazlıq sağa yönələr? Sağ yəni məhsul tərəfə yönələr. Azot monoksidi çıxartdıqda, bəli, reaksiya məhsullarında hər hansı birini çıxartdıqda reaksiya düzünə, yəni sağa yönəlmiş olar. Deməli, bir variantda mütləq olmalıdır. Azot monoksid əlavə etdikdə, xeyr, reaksiya əksinə yönəlmiş olar. Deməli, biz variant olaraq seçirik burada 94-də. Birinci nömrəni seçirik. 2 olmaz, su əlavə etdikdə reaksiya əksinə yönələr. Olmaz, suyu çıxartdıqda bəli. Məhsul tərəfdə qatlıq azaldığından reaksiya sağa yönəlmiş olar. Deməli, suyu çıxartdıqda variantı ola bilər. 1, 4. Temperatur artırdıqda. Temperatur artırdıqda reaksiya eksotermik reaksiyalarda əksinə yönələr. Azaltdıqda isə düzünə yönələr. Deməli, 1, 4, 6 olacaq doğru cavabımız. 95-ci sual. Ammoniakın oksigenlə yenə yuxarıdakı reaksiyası verilib. Tarazlıq hansı halda tarazlıq sola yönəlir? Sola yönəlməsi üçün demək məhsulun qatlığını artırmaq lazımdır. Azot monoksidi çıxartdıqda xeyr, onda düzünə yönəlmiş olar. Azot monoksidi əlavə etdikdə bəli. Su əlavə etdikdə xeyr, bəli, su əlavə etsək reaksiya əksinə yönəlmiş olar. Çünki məhsulun qatlığını artırdıqda reaksiya əksinə yönəlir. Demək doğru cavab azot monoksidi əlavə etdikdə, su əlavə etdikdə 2-3. Temperaturu artırsaq reaksiya əksinə yönələr 2-3-5. Fikir verirsinizsə yuxarıdakı ilə eynidir. 1-4-6 düzgün idisə 2-3-5 yanlış variantlar idi. Və yaxud da ki, deyə bilər ki, reaksiya tarazlıq sola və yaxud da ki, sağa yönəlməsində, sağ istiqamətdə 1-4-6 istiqamətindədir. 2-3-5 istiqamətində isə sola, yəni əksinə gedən reaksiya istiqamətindədir. Ona görə də doğru cavab 2-3-5. Keçid alırıq 96-cı suala. Belə bir deməli, reaksiya verilmişdir bizə. N2 plus O2 V düzünə və V əksinə istiqamətdə NO. Ümumiyyətlə, reaksiya fikir vermiş olsaq, istənilən halda qrafiklə uyğunlaşanda düzünə gedən istiqamət A istiqamətdir, əksinə gedən istiqamət C-dir, B-də isə tarazlıq halda. O halda, onda bizdə A xəttdə düzünə gedən reaksiyanın sürətinə aiddir, düzdür. A xəttdə əksinə gedən reaksiyanın sürətinə aiddir, yanlışdır. C xəttdə əksinə gedən reaksiyanın sürətinə aiddir, doğrudur. B xəttində V düzünə V əksinə bərabərdir. Demək, 1, 3, 5 doğru variantlar olacaqdır. 1, 3, 5. Keçid alırıq 97-ci suala. Yenə də eyni qrafikdir. Yenə də dəyərli izləyicilərimiz A xəttdə düzünə gedən reaksiya olacaq, C xəttdə əksinə B tarazlıq anı olacaq. Buna uyğun olaraq da A xəttdə düzünə gedən reaksiyanın sürətinə aiddir, doğrudur. A xəttdə əksinə yanlışdır. B xəttində V düzünə V əksinəyə bərabərdir, doğrudur. B xəttdə düzünə gedən reaksiyanın sürətinə aiddir, yanlışdır. Tarazlıq olmalı idi. C xəttdə əksinə gedən reaksiyanın sürətinə aiddir. Bəli, doğrudur. Deməli, yenə də burada doğru cavab 1, 3, 5 variantı olacaqdır ki, deməli, 1, 3, 5 yazırıq. Keçid alırıq növbətdə 98-ci suala. 98-ci sualda hansı reaksiyalarda təzyiqin dəyişməsi kimyəvi tarazlığa təsir edir? Deməli, reaksiya girən və alınan qazanda olan maddələrin həcmində fərq olmalıdır. Reaksiyada birincidə 2 həcm SO2, 1 həcm oksigen, cəmi 3 həcm, alınan maddənin həcmi isə 2-dir. Deməli, təsir edəcək. Birinci mütləq variantı seçirik. 98-də 1-i mütləq qeyd alırıq. İkinci, bərk halında olan maddələr dedik ki, nəzərə almırıq. Qaz halında olan maddə 4 və 4 bərabərdir, demək təsir etməyəcək. 2-ni seçə bilmərik. 3-də karbon bəkdə nəzərə almırıq. Qaz halında maddə oksigen həcmi 1-dir, CO2-nin həcmi 1-dir. Deməli, yenə də burada təsir etməyəcəkdir. Çünki sağ və sol tərəfdə qaz halında olan maddələrin həcmləri sayı bərabərdir. 3-ü də seçə bilmərik. 4-cüdə azot və hidrogen qazlarının həcmi 1/3-4-dür. Alınan maddənin həcmi isə 2-dir. Deməli, yenə də təsir edəcəkdir, çünki sağ və solda həcmlər sayında fərq var. 5-ci də isə qaz halında olan maddənin həcmi 1, 1, 2, alınıb yenə 2,
təsir etməyəcəkdir. Hidrogen plus H2, H2 plus iod 2, deməli burada da həcmlər sayı 2-dir, alınan maddənin həcmi 2. Deməli 2-də, 3-də, 5-də və 6-da təsir etmir, yalnız 1 və 4-də təsirli. Deməli doğru cavab olacaqdır 1, 4. 99-cu sual. 99-da isə yenə eyni reaksiyalardır. Hansı reaksiyalarda təzyiqin dəyişməsi kimyəvi tarazlığa təsir etmir? Etmir, yuxarıdakına uyğun olaraq 2, 3, 5 və 6 olacaqdır. Demək, 2, 3, 5 və 6 və 100-cü sual. Hansı amillərin dəyişməsi tarazlıqda olan bütün sistemlərdə tarazlığın yerləşməsinə səbəb olur? Yəni, bütün hallarda təsir edir. Kimyəvi tarazlığa təsir edən amillər. Bildiyiniz kimi, təzyiq hər zaman təsir eləmir. Birincisi, bərk maddələr təsir eləmir. İkincisi, reaksiya girən və alınan qaz halında olan maddələrin həcmləri bərabərdirsə təsir etməz. Deməli, təzyiq həmişə deyildir. Başlanıc maddələrin qatlığı istənilən halda və istənilən aqreqat halda təsir edir. Reaksiya məhsullarının qatlığı yenə də təsir edir. Başlanıc maddələrin qatlığını artıranda reaksiya düzünə gedir. Reaksiya məhsullarının qatlığını artırdıqda isə reaksiya əksinə yönəlmiş olur. Deməli, ona görə də 2-3 həmişə təsir edir. Reaksiya baş verən qabın həcmini. Qabın həcmini azaltsaq və yaxud da artırsa, bu qazanda olan maddələrə görə dəyişə bilər. Əgər reaksiya girən və alınan qazanda olan maddələr sayı bərabər olarsa, təzyiqdəki kimi təsir etməz. Ona görə də təsir edər bütün hallarda, bütün sistemlərdə təsir etmə yalnız qatlıq olacaqdır burada. Təzyiqinə qabın həcmi aid olmayacaqdır. Doğru cavab 2-3. Deməli, 100-cü sualın doğru cavabı 2-3. Keçid alırıq 101-ci suala. Demək, belə bir qrafik verilib bizə. Gördüyünüz kimi, birinci sistemdə tarazlıq dolub, sonra qatlığın miqdarı zaman keçdikcə artıb. Tarazlıqda olan hansı reaksiyalarda eyni zamanda temperaturun artırılması və təzyiqin azaldılması ilə ilkin maddələrin qatlığı qrafikdəki kimi dəyişər. İlkin maddələr. Demək, temperaturu artıranda ilkin maddələrin qatlığı o zaman artar ki, həmin reaksiyalar əksinə yönəlmiş olsun və həmin reaksiyalar eksotermik olmalıdır. Demək, eksotermik variantı burada 1, 3 və 4 variantlardır. 2 və 5-i seçə bilmərik. Təzyiqin azaldılması isə həcmin çox olduğu istiqamət olmalıdır. Burada həcmlərə fikir veririk. 1 üstə 3, 4-dür. Alınan maddənin həcmi 2-dir. Deməli, təsir eləyəcək. 4-cü variantda həcmlər 1, 1, 2-dir. Alınan maddənin həcmi 2-dir. Deməli, təzyiq dəyişməsi, azaldılması və ya artırılması təsir etməyəcək. Deməli, ona görə variantda 3-ü seçə bilmərik. 4-də qaz halında olan maddənin həcminə baxırıq. 2, 1, 3. Alınan maddə buxarda qaz halındadır. 2 həcm. Deməli, doğrudan da təzyiq azaldanda həcmin çox olduğu tərəf ilkin maddələr tərəfi olacaqdır ki, doğru cavab 1 və 4-dür. Deməli, seçirik 1 və 4. 101-də 1 və 4-dür. 102-ci sual. 102-ci sual da eyni bu tip qrafiklərdəndir. Tarazlıqda olan hansı reaksiyalarda eyni zamanda temperaturun azaldılması və təzyiqin artırılması reaksiya məhsullarının qatlığı kimi dəyişər. Məhsulun artması deməkdir. Bax, qrafikdə artırıb və burada məhsulun artması soruşur. Temperatur azaldanda o zaman məhsulun alınması istiqamətinə yönələr ki, reaksiya eksotermik olsun. Deməli, eksotermik reaksiyalarda temperatur artıranda əksinə yönəlir, azaldanda isə düzünə yönəlir. Burada da məhsulun alınması, yəni düzünə yönəlməsi tələb olunur. Temperaturun azaldılmasında demək eksotermik variantları 1, 2 və 4-ü seçəcəyik. 3 və 5-i seçə bilmərik. Təzyiqi artıranda isə həcmin az olduğu tərəfə yönəlir. Deməli, biz məhsul tərəfə yönəldiriksə, bizim həcmimiz məhsul tərəfdə az olmalıdır ilkin maddələrə nəzərə. Onda gəlin birinci reaksiyaya baxaq. İnon həcmi 2-dir, oksigen həcmi 1, cəm eləyir 3, alınan maddənin həcmi isə 2-dir. Doğrudan da təzyiqi artıranda həcmi az olduğu tərəf məhsul tərəfi yönələcək. 1-i seçirik. İkinci, hidrogen plus xlor ki, həcmlərinə baxmış olsa 1-1-2 eləyir, H-xlorun da həcmi 2 bərabərdir sağ və solda. Biz də demişik ki, əgər sağda və solda qaz halında olan maddənin həcmləri bərabərdirsə, təzyiq dəyişməsi təsir etməz. Demək, 2 ola bilməz, onda bir tək variantımız 4 qalır. Burada da qaz halında olan maddələrin həcmi 1-3-4 eləyir, alınan maddənin həcmi də 2. Doğrudan da təzyiqi artıranda həcmi az olduğu tərəf məhsul tərəfi yönələcək. Demək, bizim doğru cavabımız 1 və 4-dür yenə də.
Ve 103-cü suala keçirik. Qrafikə əsasən başlanğıc maddələrin tarazlıq qatlıqlarının cəminin reaksiya məhsullarının tarazlıq qatlıqları cəminə olan nisbətini müəyyən edin. Gəlin görək tarazlıq qatlığı nə deməkdir? Reaksiya daxil olan maddələr üçün, yəni reagentlər üçün, ilkin maddələr üçün tarazlıq qatlığı deməkdir ki, onlardan nə qədər artıq qalıb. Qrafikə diqqət vermiş olsa görərik ki, X və Y reaksiya daxil olan maddələrdir, Z və T isə alınan maddələrdir, yəni məhsuldur. Müəyyən etmiş olsa X. X maddəmiz bizim 7-dən gəlib 4-ə. Bu deməkdir ki, 3 mol sərf olunub, 4 mol artıq qalıb. Deməli, tarazlıq qatlığı X üçün 4-dür. Plus Y. Y maddəsi isə 7 idi, 3-ə gəlib. Bu deməkdir ki, 4 mol sərf olunub, o artıq 3 mol qalıb. Deməli, Y-in tarazlıq qatlığı 3-dür. Çünki biz dedik ki, reaksiya girən maddələrdə artıq qalan miqdar onun tarazlıq qatlığını ifadə edir. İndi məhsula baxırıq. Alınıb Z və T yazırıq. Z plus T. Z-imizə baxmış olsaq, əmələ gəlib 0-dan 5-ə. Deməli, Z-in tarazlıq qatlığı 5-dir. Çünki məhsulun tarazlıq qatlığı onun nə qədər alındığını göstərir. T-nin tarazlıq qatlığı isə 0-dan 2-yə gəlib. Deməli, onun tarazlıq qatlığı olacaqdır 2. 7, bu da 7. İndi şərti oxuyuruq. Deyir ki, reaksiya başlanğıc maddələrin tarazlıq qatlıqlarının cəmi 4 plus 3, yəni 7. Reaksiya məhsulların tarazlıq qatlıqlarının cəmi. Məhsulların da tarazlıq qatlığı 5^2, 7-dir. Cəminə olan nisbətini müəyyən edin. Deməli, 7 bölünsün 7, alırıq 1. Doğru cavab 1. Keçid alırıq növbəti 104-cü suala. Reaksiyası üçün uyğunluğu müəyyən edin. 2 dəfə reaksiyanın sürəti qatlığın dəyişməsinə asılı olaraq 2 dəfə artar. Biz deməli, reaksiyanın sürətinin qatlıqdan asılılığını ifadə edən düsturu yadımıza salaq. V düzünə bərabərdir. K sürət sabiti vurulur. Reaksiya girən maddələrin qatlıqlarının qüvvət üstü qədər. Burada N10-un üstü olacaq 2, çünki əmsal 2-dir. Burasının oksigen maddəsinin üstü 1, çünki oksigenin əmsalı 1-dir. Reaksiyanın sürəti görə 2 dəfə artar, 4 dəfə artar. 1 yazaq, 2, 3 yazaq. 2 dəfə artar. N10-un qatlığını 2 dəfə artırsaq, N10-un qatlığını 2 dəfə artırsaq, onda 2-nin üstü 2 olar. Bu da eləyər 4 dəfə artar. 4 dəfə artar, deməli, A variantı aiddir 2-yə. Oksigenin qatlığını 2 dəfə artırsaq, 3-nin üstü 1, bəli 2 dəfə artar. Deməli, 2 dəfə artar variantı 1 aiddir. 1 aiddir 1 bəni. N10-un qatlığını 2 dəfə artırıb, oksigenin qatlığını 2 dəfə azaltsaq. N10-un qatlığını 2 dəfə artırsaq, 2-nin kvadratı, oksigenin qatlığını 2 dəfə azaltsaq, 2-də 1. Bu da bərabər olar. 2-də, deməli, 4 vurulsun 2-də 1, bu da alaraq burada 2. Deməli, reaksiyanın sürəti 2 dəfə artar. C aiddir, yenə 2 dəfə artara, B, deməli, 1-ciyə aiddir. B və C. N10-un qatlığını 2 dəfə azaldıb, oksigenin qatlığını 2 dəfə artırsaq isə baxmış olsaq, burada V bərabər olar N10-un qatlığını 2 dəfə artırıb, oksigenin qatlığını isə N10-un qatlığını 2 dəfə azaldıb. 2 dəfə azaldıb deyilsə, onda 1 bölünsün 2, N10-un kvadratı vurulsun, oksigenin qatlığını isə 2 dəfə artırmaq deyəndə. Şərtdə belə deyir, 2 dəfə artırsaq, onda 2-də 1-in kvadratı olar 4-də 1. Niyə görə bunu qüvvəti yüksəldirir? Çünki burada N10-un əmsalı 2 idi, 2-nin üstü olacaq, N10-un üstü 2. Vurulsun 2. Burada da olacaq 2-də 1, deməli reaksiyanın sürəti 2 dəfə azalacaq. 2 dəfə azalacaq variantı 3-ə aiddir, deməli 3-ə aiddir D. Və sonuncu, oksigenin qatlığını 2 dəfə azalsaq. Sadəcə oksigenin qatlığını 2 dəfə azalsaq, V bərabər olar 2-də 1, deməli 2 dəfə azalar ki, bu da yenə də 3-cüyə aiddir, D, Y. Deməli, bizim doğru cavabımız 1, B, C, 2, A, 3, D, Y olacaqdır. Və keçid alırıq 105-ci suala. Uyğunluğu müəyyən edin. Təzyiq artdıqda tarazlığın yer dəyişməsi sağa yönəlir, sola yönəlir, dəyişmir. Gəlin ilk öncə təzyiq dəyişməsi haqqında danışaq. Təzyiq artanda hər zaman həcmin az olduğu istiqamətə yönəlir. O zaman dəyişməz ki, reaksiya girən və alınan maddələrin qaz halında olan maddənin həcmləri bərabər olsun. Gəlin yenə də burada 105 üçün də 1, 2, 3 yazaq. Demək, baxmış olsaq, birinci reaksiyada hidrogenin, xlorun həcmləri 1-1-2-dir, alınan maddənin həcmi 2. Bərabərdir qasanda olan maddələrin həcmləri, demək, təzyiq dəyişməsi təsir göstərməyəcək. Dəyişmir variantına uyğun gələcək, 3-ə aiddir A. İkinciyə baxsaq,
N2 plus 3 aşı həcmi 4'dür, girişdə alınan maddə həcmi isə 2'dir. Demək, təzyiq artanda həcmin azıldığı istiqamət sağa tərəf yönələcək ki, sağa yönəli 1'e aiddir, onda B. Burada baxsa 2NO plus O2, həcmləri 2 üstə gələk 1, oksigen həcminə 3, alınan maddənin həcmi 2. Yenə təzyiq artırsa, həcmin azıldığı tərəf, məhsul tərəf, yəni sağa yönələr ki, deməli, sağa yönələr B və C oldu. CO2 qaz halında olan maddədə karbon bəkdir. Nəzərə almırıq karbonu. CO2-nin əmsalı 1, CO2-nin əmsalı isə 2. Deməli, təzyiqi artanda həcmin azaldığı tərəf ilkin maddələr tərəfə, sola tərəf yönələr ki, 2-yə aiddir D. Və Y bəndində C karbon bəkdir. Nəzərə almırıq. Oksigen 1, CO2 qazda 1-dir. 1-in 1-ə, deməli, təzyiq dəyişməsi təsir göstərməyəcək. Dəyişmir variantına uyğun gəlir. 3A, Y. Deməli, bizim doğru cavabımız B, C. 2D, 3A, Y oldu. Növbəti 106-cı videomuzun sonuncu sualı və bölməmizin də sonuncu sualıdır. 106-cı. Temperatur artırdıqda tarazlıq sağa yönəlir. Temperatur artırdıqda reaksiya o zaman sağa yönəlir ki, reaksiyamız endotermik olsun. Burada endotermik ancaq birinci qrafikdir, deməli 1-ə aiddir A. 2. Təzyiqi artırdıqda tarazlıq sağa yönəlir. Təzyiq artanda həcmin az olduğu istiqamətə yönəlir. Deməli, təzyiq az olan tərəf, deməli, həcmdə olmalıdır. Həcm az olmalıdır məhsul tərəfdə, sağ tərəfdə. Baxırıq, deməli, reaksiyalarımızda. Birinci reaksiyada hələ baxdıqda kalsium karbonat bərk halda nəzərə almırıq, deməli, həcm 0-dır. Kalsium oksid bərkdir, 0-dır. Karbon qazı isə 1. Deməli, burada 0, burada 1. Deməli, həcm məhsulda çoxdur. Təzyiqi artırsam, əksinə yönəlmiş olar. Deməli, A bəndi ola bilməz. H2 plus xlor 2 alınıb 2 H xlor. Deməli, bərabərdir həcmləri. Təzyiq dəyişməsi, tarazın yer dəyişməsinə təsir etmir ki, deməli, 3-ə aiddir B. Sonra C bəndində N2 plus 3 H2. Həcmləri 4-dür, 1 üstə 3, 4. Alınan maddənin həcmi isə 2-dir. Deməli, təzyiq artanda məhsul tərəfə, sağa tərəfə yönələcək. Deməli, C-ni seçə bilərik. 2-yə aiddir C. Növbəti, 2H2 plus O2 qazların həcmləri 3-dür. Alınan maddə buxar halında qaz halında alınır 2-dir həcmi. Deməli, təzyiq artanda yenə sağa məhsul tərəfə yönələcəkdir ki, 2-yə C ilə yanaşı D-də aiddir. Və nəhayət sonuncusu. Bərk halda olan maddələr yenə nəzərə almırıq. Qaz halında olan maddələr su buxarı 4-dür. Qaz hidrogenin həcmi 4-dür. Demək, qaz halında olan maddələrin həcmləri bərabərdir. Demək, təzyiq dəyişməsi tarzın yerləşməsinə təsir etməyəcəkdir. Deməli, 3-ə aiddir həm də Y bəndi. Beləliklə, 106-da 1A, 2CD, 3BY oldu. Və beləliklə də sizinlə bu videomuzda bu bölmənin suallarının hamısına baxdıq. Səhifə 165-ə qədər olanları növbəti videolarımızda görüşənə dək bəyənməyi və paylaşmağı unutmayın. Sağ olun.